Xoş gördük, Avtoqraf efirdədir. Dünya avtomobilləri, avtomobillər dünyasından ən son xəbərləri gətirən proqram. Bugünlərdə isə avtomobil aləminin ən maraqlı olayları Amerika Birləşmiş Ştatlarının Las Vegas şəhərində baş verir. Hərçənd ilk baxışdan bu tədbirin avtomobillərlə birbaşa aidiyyatı yoxdur, amma zəmanə başqa zəmanədir. Son 20 il ərzində ənənəvi olaraq yeni ilin ilk avtoqraf verilişini Detroit avtoşousuna həsr edirdik. Bəli, məhz Detroit forumu beynəlxalq avtomobil sərgilərindən ibarət marafona start verirdi. Lakin 2020-ci il bu ənənəyə son qoydu. Amerika avtomobil sənayesinin beşiyi sayılan Detroitda bu ildən başlayaraq avtoşou iyun ayında keçiriləcək, həm də bir qədər fərqli formatda. Bunun əsas səbəbi isə digər nüfuzlu sərgidir. Las Vegasda təşkil olunan CES adlanan elektronika sərgisində bugün dünyanın ən nəhəng istehsalçıları iştirak edir. Xatırlayaq ki, ilk belə forum 1967-ci ildə New Yorkda təşkil olunmuşdu və orada cəmi 200 eksponat var idi. Müasir Las Vegas sərgisinin ümumi sahəsi isə Amerikalıların dili ilə desək 2,7 milyon kvadrat fut təşkil edir. 4400 eksponat, o cümlədən 1000 startap təqdim olunur. Soruşa bilərsə, avtomobillər burada nə üçündür? Cavab verərəm ki, məgər bugünkü avtomobili elektronikasız, süni intellektsiz təsəvvür etmək mümkündürmü? Fisker kompaniyası dünyanın ən ekoloji crossoveri adına iddialı olan elektromobili təqdim edir. Onun qiyməti cəmi 37 min dollar olmalıdır. Əlbəttə, bu konsepti seriya modelinə qədər inkişaf etdirə bilsələr. Hələlik isə onun hansı zavodda istehsal olunacağı belə bəlli deyil. Əvəzində bəllidir ki, onun tavanı tam günəş batareyalarından ibarətdir. Bu batareyaların sayəsində elektromobil hər il əlavə 1600 km məsafə qət edə bilər. Cərəyan mənbəyindən bir dəfə doldurmaqla isə crossover 400 km yürüyə bilir. Əslində onun ən ekoloji elektromobil titulu iddialı olması təkcə günəş batareyaları ilə bağlı deyil. Bəzi detalların təkrar emal olunmuş materiallardan olduğu bəyan edilir. Məsələn, neylon ayaqaltılar utilizasiyaya göndərilmiş köhnə balıqçı torlarından hazırlanır. BMW istehsalçısı CES sərgisində sanki özünə gələcəklə əlaqədar suallar verir və bu suallara cavab axtarır. Bir şey aydındır ki, bu gələcəkdə avtonom və mobil nəqliyyat vasitələri adi hala dönəcək. Las Vegasda nümayiş olunan nəqliyyat vasitəsinin abstrakt bir eksteryeri var. Yəni, ona işarə edir ki, hazırda bu önəmli deyil. Başlıcası interyer və texnologiyalardır. Yəni, hələ evə çatmamış bu salon sizə ev atmosferini, ev rahatlığını təmin etməlidir. Bu nəqliyyat vasitəsi sanki öz sahibi ilə ünsiyyət qurur, onu duymağa çalışır. Əslində, BMW i3 Urban sübut edir ki, Bavariyalılar yaxın gələcəkdə belə layihələri həyata keçirməyə olduqca yaxındılar. Ümumiyyətlə, məşhur Almaniya üçlüyü Las Vegasda əməlli başlı şou yaratmışdı desək, yanılmarıq. Elə növbəti eksponat da buna sübutdur. Hold me close till I get up.
Time is barely on our side. I don't wanna waste what's left. Avcı bu konsepti ötenin Şanghay Avtoşosu'nda nümayiş etdirmişdi. Las Vegas'da gösterilen variantta sanki pilotsuz idare olunan avtomobil yok, ev, en azından otak konsepsiyasını duymak olardı. Bu otak öz sakininin istenilen arzusunu bir baxışdan anlayır ve dərhal hayata geçirmeye hazırdır. Robotlaşdırılmış ön panel cihazlarla Sichuanla birlikdə lazım olmadıqda özü yığışıb gizlənir. Ümumiyyətlə, Audi bu şouda təkcə konseptual avtomobil yox, məsələn Samsungla birgə işlədiyi 3D display və yaxud Audi Intelligent Experience adlanan süni intellekt təqdim etdi. Sonuncu, avtomobilin təhlükəsiz hərəkətini təmin etmək və sərnişinlərin komfortunu artırmaq məqsədinə xidmət edir. That connects the air to the ground. Növbəti inqilabi texnologiyanı Hyundai və Uber taksi şəbəkəsi təqdim etdilər. Onlar iddia edir ki, 2023-cü ildə şəhərlərdə uçan taksi xidməti reallaşa bilər. Uber Dai adlanan elektrik taksisi bir pilot və 3 sərnişini yedəyinə alaraq saatda 200 km yaxın sürətlə 100 km məsafəni qət edərək mənzil başına çatacaq, özdə bütün tıxacları aşağıda qoyaraq. That connects the air to the ground and the people. By point to point air travel. We can reduce traffic. Gələcəkdə bu taksilərin avtonom olacağı da planlaşdırılır, yəni onu robot sürəcək. Ümumiyyətlə, uçan taksi mövzusu əlbəttə yenilik deyil. Məlumdur ki, hətta Boeing kimi nəhənglər də bu istiqamətdə sınaqlar keçirir. Amma deyəsən, Uber ilə Hyundai tandemi bu layihənin reallaşmasına hamıdan yaxındır. Hətta belə nəqliyyatın havaya qalxacağı ilk iki şəhər də məlumdur, Las Vegas və Melbourne. Güman ki, müştəri qıtlığı da olmayacaq, bunun açarı Uberin necə deyərlər əlindədir və yaxud kompüterində. Avtomobil şirkətləri bir yana Sony kimi nəhəng elektronika istehsalçısının elektromobil göstərməsi hamını daha da heyrətləndirdi. Vision S adlanan konsept Yaponların mobil nəqliyyatın gələcəyinə baxışlarıdır. Bəlkə də bu konsept elə ideya olaraq da qalacaq, lakin istifadə olunmuş texnologiyalar heç şübhəsiz seri avtomobillərində tətbiqini tapacaq. Özü də bu texnoloji yeniliklər təkcə Sony kampaniyasının özünə yox, Bosch kimi adlı-sanlı tərəfdaşlarına da məxsusdur.
Bu konsepte işleyen müşahide ve təhlükəsizlik sistemlerine iş prinsipini jurnalistlere anlatmak için insan hissiyat organları ve hatta əzələlərinin fəaliyyətiyle paralel çeken görüntüler nümayiş etdirildi. Texnoloji yeniliklerden 360 reality audio ses sistemi dikkati cəlb edir. Bu da təbiidir. Ses avadanlıkları Sony'nin daima necə deyirlər çörek ağacı olub. Və nəhayət Las Vegas'ın əsas möcüzəsi Mercedes tərəfindən təqdim olundu. Lakin gələcəyə addım atmazdan qabaq Stuttgart istehsalçısı dünənimizi xatırlatdı. At arabadan başladıq, sonra üç təkərli ilk avtomobili hərəkətə gətirdik. Daha sonra hadisələr sürətlə inkişaf etməyə başladı. Dinamika getdikcə artdı, salonlar rahatlaşdı, musiqi lenti çeynənilmiş kasetdən, diskdən, USB-dən, sonra isə Bluetooth vasitəsilə translasiya olundu. Monitorlar və displeylər böyüdü, həssaslaşdı. Sonra süni intellekt sürücünün köməyinə gəldi. And then Bluetooth. Look, no hands. We made the dashboard hold your coffee or your popcorn. Things moved fast. We put the whole world on your display. Today, İş o yerə çatdı ki, bir gün avtomobil öz sahibindən soruşdu. Sizə nə kömək edə bilərəm? What can I do for you? Yeah, Mercedes. Lakin bu da son deyil. Növbəti möcüzəni görərkən danışmaq yox, ona toxunmaq, salona əyləşmək və uzaq naməlum ulduzlara səyahət etmək arzulayırsan, bu inanılmazdır. Təsadüfi deyil ki, insanların şuurunda fərdi nəqliyyat vasitələri haqqında bugünə qədər yaranmış bütün təsəvvürləri alt-üst edən konseptin təqdimatında Avatar filminin yaradıcısı James Cameron iştirak edir. El avtomobilin adında da bu sözün əks olunması təsadüf deyil. James Cameron to the stage. Hi there. Jim, good to see you. Thank you. Gəlin sadəcə susaq və Mercedes istehsalçısının bütün rəqiblərini neçə il qabaqladığından xəbər verən bu sənət və texnologiya dövrünə birgə tamaşa edək. Mən qəsdən bu avtomobilin texniki məqamlarından danışmıram. Gəlin Pandora planetində yaşayan Rasa Navini xatırlayaq. O təbiətlə, heyvanlarla, bitkilərlə özəl bir harmoniyada yaşayır. Onlar tam bir vəhdət təşkil edir. Avatar filminin bəşəriyyətə yönəltdiyi əsas mesaj da elə bundan ibarətdir. Bu harmoniya pozulduqda fəlakətlər baş verə bilər. Mercedes Vision Avatar konsepti məhz insanla təbiətin arasında vasitəçi rolunu oynamaq üçün yaradılmış möcüzədir.
Bununla avtomobillər aləminə bugünkü səyahətimizdə bax beləcə başa çatdıq. Sizə tezliklə ən arzuladığınız avtomobilə sahib olmağı arzulayıram. Sizin avtoqraf.